Göygöl rayonları ərazisində fəaliyyət göstərən Meteoroloji Doppler radiolokatorundan almış məlumatlara əsasən 16 avqust saat 14:30 radələrində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi əsir. Yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.